Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Deputat Ceyhun Məmmədov Milli Məclisdəki çıxışında tələbələri narahat edən məsələdən danışıb. Bildirib ki, təyyarə biletlərinin qiymətinin yüksək olması səbəbindən tələbələrimiz qış tətilində Azərbaycana qayıtmasında çətinlik yaranıb və bir çox tələbələr tətil günlərində də Türkiyədə qalmalı olublar. Digər tərəfdən zəlzələ səbəbindən Türkiyədə distant təhsilə keçirilib deyən deputat bildirib ki, hazırda tələbələrin Azərbaycana qayıdışı zərurətə çevrilib, amma biletlərin baha olması səbəbindən əlavə problemlər yaranıb. Bütün bunları nəzərə alaraq tələbələrə güzəştlərin edilməsini təklif edən Məmmədov qeyd edib ki, bugün dünyada təcrübələr var, o cümlədən qardaş Türkiyədə. Deputatın sözlərinə görə, ölkə rəhbərliyində təhsilimizə diqqəti və qayğısı böyükdür. Ayrı-ayrı qurumlar tələbələrimizə güzəşt məsələsinə diqqət yetirsələr, bu, dövlətin təhsilə diqqət və qayğısı kimi qiymətləndiriləcək. Naxçıvan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirliyində yoxlamalara başlanılıb. Naxçıvan Kənd Təsərrüfatı Nazirliyinin müavini Fikrət Həsənov məlumatı təsdiq edib. O, bildirib ki, Azərbaycan Respublikası Hesablamalar Palatasının 2023-cü il iş planına əsasən Naxçıvan Muxtar Respublikası Kənd Təsərrüfatı Nazirliyinə ayrılan vəsaitlərin və dövlət əmlakının istifadəsinin və idarə olunmasının auditi aparılır. Yoxlamalar 1 yanvar 2022-ci il tarixdən 1 yanvar 2023-cü il tarixinə dək olan dövrə əhatə edir. Lakin fevralın 15-də başlanan yoxlamalar 18 mart tarixinə dək keçiriləcək. Milli Məclisin iclasında çıxış edən deputat Azər Badamov mərhum prezident Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı maraqlı təkliflə çıxış edib. Belə ki, deputat ölkədə yeni şəhər salınmasını və Heydərabad adlandırılmasını bildirib. Bu barədə danışarkən deyib ki, istənilən şəhərdə göydələnlərin olması problemli haldır. Üstəlik, binaların sıx tikilməsi də təhlükəsizlik baxımından problem yaradır. Allah eləməsin, hər hansı fövqəladə hal baş versə, təhlükəli hal yaşanacaq. Odur ki, yeni şəhər salınmalı və bu şəhərə paytaxt statusu verilməlidir. Bununla bərabər, əhəmiyyətli dövlət orqanları həmin şəhərə köçürülməlidir. Bu il Heydər Əliyev ili olduğundan təklif edirəm ki, bu şəhərin adı da Heydərabad adlandırılsın. Bununla da Heydər Əliyevin adı əbədi yaşayar və ruhu şad olar, deyə deputat vurğuluyub. Vətən müharibəsindən sonra 3780 nəfər müharibə iştirakçısına müxtəlif dərəcədə əlillik təyin olunub. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Anar Bayramov jurnalistlərə açıqlamasında deyib. Əlilliyin dəyişdirilməsi ilə bağlı təkrar müraciət mövcuddur. Əlillik təyin olunan şəxslərin səhhətində müəyyən dəyişikliklər olarsa, təbii ki, yenidən müraciət edə bilərlər, deyə o vurğuluyub. Milli Məclis Azərbaycanda media subyektlərinin əldə etdikləri gəlirlərin vergidən azad olunması məsələsini birinci oxunuşda qəbul edib. Bununla bağlı vergi məcəlləsinə təklif edilən dəyişiklik layihəsi parlamentin bugünkü plenar iclasında müzakirəyə çıxarılıb. Layihənin qeyd hissəsində əsaslandırılıb ki, media haqqında qanunun 4-cü maddəsində medianın inkişafının təşviqi və media subyektlərinin fəaliyyətinin stimullaşdırılması nəzərdə tutulur. Həmin qanuna uyğun olaraq vergi məcəlləsinə dəyişikliklər edilməsi təklif olunur. Belə ki, qanun layihəsinə əsasən media subyektlərinin kütləvi informasiyanın dərc olunması və yayımlanması olan fiziki jurnalistlər istisna olmaqla və ya hüquqi şəxslərin öz fəaliyyətləri nəticəsində əldə etdikləri gəlirlərin, o cümlədən reklam gəlirlərinin gəlir vergisindən, mənfəət vergisindən və sadələşdirilmiş vergidən azad edilməsi təklif edilir. Məcəlləyə dəyişiklik layihəsi qəbul ediləcəyi təqdirdə 2023-cü il yanvarın 1-dən tətbiq olunmaqla 3 il müddətində qüvvədə olacaq və audiovizual media subyektlərinə şamil olunmayacaq. Rusiyada göyərtəsində 3 sərnişin olan Robinson markalı helikopter radardan itib. Bu barədə TASS məlumat yayıb. Belə ki, hadisə Saxalin vilayətində Qırmızı dağın şimal-şərqində baş verib. Məlumata görə, helikopterin pilotu və bir sərnişini həyatını itirib. Pilotun və sərnişinlərdən birinin meydi dağıntılar altından çıxarılıb, daha bir nəfər isə yaralanaraq təxliyə edilib. Helikopterin göyərtəsində ər-arvad və pilot olub. Məlumat üçün bildirək ki, axtarışlara əlavə olaraq Robinson 44 helikopteri və AN-26 təyyarəsi də cəlb olunub.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 18-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən cənub küləyi əsəcək. Havanın temperaturu gecə 0-3, gündüz 6-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunundan 766 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.